Müxtəlif haqlarda ümumiyyətlə sosial rifahın yaxşılaşdırılması üçün tədbirlər görülüb, əmək haqları artırılıb və yaxud da sosial müavinətlərin qiymət artırılıb sosial müavinətlər. Bu dəfəki sərəncam sırf bu kommunal xərclərin tarif şurasının qəbul etdiyi kommunal xərclərin artırılması və yaxud da ümumilikdə qiymət artımını kompensasiya edəcəkmi? Təbii ki, məqsəd kompensasiya edilməyə nail olmaqdan ibarətdir. Yəni bildiyiniz kimi kommunal xidmətlərin tariflərindəki artımlar, yəni sadə desək, kommunal xidmətlərin qiymətlərinin artması həm də istehlak bazarına təsir göstərir. Bunun təbii ki, birbaşa iqtisadi təsirləri var, psixoloji təsirləri var və həmin təsirləri minimumlaşdırmaq üçün əmək haqqı və pensiyanın artımı prioritet idi və cənab prezident tərəfindən də qəbul edilən və nümayiş etdirən siyasi iradə də məhz bu istiqamətdə vətəndaşlarımızın sosial təminatının gücləndirilməsi məqsədi daşıyır. Bu kontekstin sözsüz, əslindən sənəddə də qeyd olunduğu kimi, əsas məqsədlərdən biri qiymət artımlarının təsirlərini minimumlaşdırmaqdır və qiymət artımları yalnız idxal olunan məhsullarla bağlı deyil, eyni zamanda təbii ki, kommunal xidmətlərin tariflərindəki artımlar da nəzərdə tutulur və təbii ki, kommunal xidmətlərin tariflərindəki artımlar qeyd etdiyimiz kimi iqtisadi həm də psixoloji təsirləri var, çünki əslində həmin xidmətlərin məhsulun maya dəyərindəki payı qədər qiymət artımına təsir olmalıdır. Amma bizim apardığımız monitorinqlərdə göstərir ki, bəzi hallarda kommunal xidmətlərin qiyməti artıqdan sonra biz istehlak bazarında, hətta bəzi hallarda birbaşa bağlı olmayan məhsulların belə qiymətlərində və ya az bağlı olan məhsulların qiymətlərində belə daha çox artımlar müşahidə olunur. Ona görə də məqsəd həmin qiymətlərin təsirini minimumlaşdırmaq və təbii ki, əgər 40% yaxın əmək haqqı və pensiyada artımlar müşahidə olunursa, yəni xüsusən nəzərə alsaq ki, interval 20-40% arasındadır, bu kifayət qədər böyük bir məbləğdir. Yəni əslində bu həm də növbəti dövrlər üçün artım baxımından yeni imkanlar yaradır. Çünki ilkin Maliyyə Nazirinin elan etdiyi rəqəmlərdə 2025-ci ildə orta aylıq əmək haqqının 1000 manata çatdırılması nəzərdə tutulurdu. Amma son artımlar göstərir ki, və ya olacaq artımlar göstərir ki, əslində bu hədəfə daha tez nail olmaq mümkün olacaq. Yəni 2025-ci ildən öncə orta aylıq əmək haqqının 1000 manata çatdırılması mümkün olacaq. Baxın, əmək haqqıda xüsusən daha yüksək rəqəmlə ifadə olan artımlar həm vətəndaşlarımızın gəlirliyinin artırılması baxımından vacibdir, həm də istehlak bazarındakı qiymətlərin, qiymət artımlarının təsirini minimumlaşdırması və dolayısıyla desək, kompensasiya edilməsi baxımından da vacibdir.